Müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Sizlərə noyabr qruplarımız haqqında məlumat vermək istəyirəm. Noyabr qruplarımıza qeydiyyat başlayıb və həmin qruplara qoşulub MİQ və sertifikasiyaya hazırlaşmaq istəyirsinizsə, yüksək nəticələr əldə etmək istəyirsinizsə, yuxarıda qeyd etdiyim nömrənin WhatsApp-ından, mobilisindən bizimlə əlaqə saxlaya bilərsiniz. Və çox danışmadan mövzu izahımıza keçirəm. Bugün mən sizlərə təfəkkürü inkişaf etdirən düşünmə formalarından danışacağam. Baxın, bu düşünmə formaları çoxdur. Mən bunların hər biri haqqında sizlərə məlumat vermirəm. Çünki digərlərini testdə tapmaq çox asandır. Yəni onları onsuz da ödənişli dərslərimizdə danışacağam onlar haqqında. Burada danışdığım mövzular, təsəvvür edin, düşünmə formaları, iki düşünmə forması haqqında sizlərə məlumat verəcəm. Yəni bu testlərə düşür. Mütləq düşür. İnduktiv, deduktiv düşünmə formalarıdır ki, hansı ki müəllimlər bu iki düşünmə forması arasında çox qarışdırırlar. Testlərdə induktiv yerinə deduktiv, deduktiv yerinə induktiv düşünmə götürürlər. Və mən bugün sizlərə bu düşünmə formalarına aydınlıq gətirəcəm və bir daha siz bunları qarışdırmayacaqsınız. Diqqətlə qulaq asırsınız və qeydlərinizi mütləq götürürsünüz. Qeyd götürmək ümumiyyətlə sizlərə bir söz deyim ki, öyrənmənin olmazsa olmazıdır. Yəni hər şeyi əzbərlədim, keçdim, belə olmaz. Mütləq qeydlərinizi götürün. Yazın dəftərinizə, o sizə lazım olacaq. Və biz deyirik ki, bu düşünmə formaları var ki, təfəkkürü inkişaf etdirən düşünmə formaları. Yaxşı, biz bilirikmi ki, təfəkkür özü nədir? Gəlin ilk öncə biz baxaq görüm, təfəkkür nədir? Təfəkkürün nə olduğunu bilməliyik ki, düşünmə formalarını da bilək, formalaşdıran formalarını da bilək. Təfəkkür, əziz müəllimlər, düşünmənin məhsuludur. İdraki kognitiv fəaliyyətdir, yəni düşünmə prosesidir. İnsan düşünməyə başladığı an təfəkkür inkişaf eləyir. Təfəkkür başlayır onda inkişaf eləməyə. Yaddaşla bunu qətiyyən qarışdırmaq olmaz. Yaddaş nədir? Yaddaş tutumdur. Biz hazır məhsulları qoyuruq ora, orada tutur onu saxlayır. Bu bizim yaddaşımızdır. Qətiyyən qarışdırmaq olmaz. Təfəkkür düşünmənin məhsuludur. Düşünən beyində təfəkkür olur. Bura qədər yəqin ki, aydın oldu müəllimlər sizə. Deməli, bəs təfəkkürü inkişaf etdirən, formalaşdıran düşünmə formaları hansılardır? Gəlin tanış olaq. Deduktiv düşünmə, deduksiya da deyilir. Deduktiv düşünmə haqqında danışaq. Deməli, deduktiv düşünmə nədir? Yazılıb bura. Ümumi anlayış, prinsip, qayda, yanaşmadan nəticə olaraq xüsusi nümunələrin çıxarılmasına yönəlmiş düşüncədir. Yaxşı, bəs həmişə bizim qarşımıza belə bir tərif formasında mı bu çıxacaq? Biz bu tərifi mi əzbərləməliyik? Əlbəttə ki, xeyr. Biz bu tərifin mahiyyətini başa düşməliyik. Nə deyir bu? Burada deyir ki, yəni ümumi qaydadan xüsusiyə doğru getmək. Yəni deduktiv düşünən beyin, deduktiv düşünən insan beyni, insan ümumi qaydaları bilir. Bu adam hər şeyi bilir. Bilir də, yəni bütün qaydaları, prinsipləri, hər bir şeyi bilir və onlardan bir qənaətə gəlir, bir nəticə çıxardır. Baxın, nümunələr üzərində daha yaxşı yadda qalacaq. Burada məsələn, yazılıb ki, güllərin sulanmasa çiçək açmayacağını bilən şair, baxın burada bilən sözünü qırmızı ilə qeydləmişəm ki, siz də bunu yadınızda elə saxlayın ki, bu deduktiv düşünən adam hər şeyi bilir. Bilir. Bax, bilir. Bilir. Deduktiv düşünən şagird bilir. Deyir, güllərin sulanmasa çiçək açmayacağını bilən şagird özündə qət edir ki, yəni özündə fikirləşir ki, limon ağacı sulanmasa bar verməyəcək. Yəni bu adam bilir ki, bitki çiçək açmaq üçün su vermək lazımdır. Bu qaydanı bilir, ümumi qaydanı bilir. Və bundan bir xüsusi bir nəticəyə gəlir ki, hə, limon ağacı da sulanmalıdır, bu da canlıdır, bunun da suya ehtiyacı var. Su içməsə bar verməyəcək. Bax, bunu buradan çıxardır bu. Ümumi bütün qaydaları bilir və ondan bir dənə xüsusi nəticəyə gəlir. Bu qədər asandır. Digər nümunəmizə baxaq. Kövrək materiallar deyir, bərk təsirə məruz qalanda sına bilər. Baxın, bilər. Bilir bu adam. Bilir ki, kövrək material bərk təsirə məruz qalanda sınır. Bunu bu adam bilir. Deduktiv düşünən adam bunların hər birini bilir. Şüşə kövrək materialdır. Deməli, şüşə də bərk təsirə məruz qalsa sına bilər.
Nə gözəl, nə qəşəng. Deməli, bu adam bilir və bundan bir nəticə çıxardır. Yəni, ümumi qaydadan bir qənaətə gəlir ki, şüşə də kövrəkdir. Deməli, şüşə də sına bilər, bəlkə təsirə məruz qalsa. Deməli, deduktiv düşünmə nə oldu, dəyərli müəllimlər? Deduktiv düşünən odur ki, deduktiv düşünən insan hər şeyi bilir. Bilir, çox bilmişdir, bilir bütün qaydaları, ümumi bütün qaydaları bilir bu adam. Və ondan bir dənə qənaətə gələ bilir. Deməli, burada da qeyd eləmişəm. Deməli, deduktiv düşünən insanlar bütün qaydaları bilir. Bilir. Bax, bilirlə yadınızda qalsın ki, bu adam bilir. Bilir və bir dənə ondan xüsusi qayda çıxardır. Və burada da göstərmişik ki, ümumi qaydadan xüsusi bir dənə qənaətə gəlir. Xüsusi bir nəticəyə gəlir. Aydın oldu müəllimlər bura qədər. Sonra induktiv düşünmə var. İnduktiv düşünmə, induksiya da deyirlər. İnduktiv düşünmə, induksiya, deduksiyanın tam əksidir. Qaydanı bilmir. Bilmir. Bunlar qaydanı bilmir. Ata-bala kimi düşünə bilərsiniz. Biri atadır, bir də onun balasıdır. Atadan hər şeyi öyrənir də elə bir ki. Bu qaydanı bilmir. Nümunələrdən ümumi qaydaya gedir. Bir şeyləri görür, nümunələri hardansa oxuyurmu, görürmü, yaşayırmı, başına gəlir və ondan bir ümumi qayda çıxardır. Aydın oldu müəllimlər. Deməli, induktiv düşüncəsi olan insan qaydaları, prinsipləri bilmir, qaydanı bilmir. Xüsusi nümunələrə baxıb onları ümumiləşdirib nəticə çıxarmaq bu düşüncənin göstəricisidir. Deməli, qaydanı bilmir, görüb götürəndir. Belə yadınızda qalsın. Deduktiv bilir, induktiv bilmir. Sonra burada nümunələr üzərindən daha yaxşı yadda qalır. Ona görə də buna da bir iki dənə nümunə qeyd eləmişəm bura mən. Deməli, baxın, diqqətli olun. Mirzə Ələkbər Sabir və Cəlil Məmmədquluzadə ana dilinin saflığı uğrunda mübarizə aparmışdılar. Bax, mən induktiv düşüncəyə sahibəm və mən bunları bir yerdən oxuyuram, bir qəzetdənmi, hardansa oxuyuram. Mirzə Ələkbər Sabir, Cəlil Məmmədquluzadə ana dilinin saflığı uğrunda mübarizə aparmışdılar. Bu ədiblər 20-ci əsrin əvvəllərində yaşamışlar. Bax, bunların hər birisini xüsusi qaydalardan oxuyuram, belə cümlə kimi, cümlə oxuyuram. Sonra birdən ağlıma gəlir ki, sən demə, 20-ci əsrin əvvəllərində ana dilinin saflığı uğrunda mübarizə aparılıbmış. Gör ha. Bax, bunları mən bilmirəm, oxuyuram. Cümlələri oxudum, tanış oldum bunlarla. Bu cümlələrlə tanış oldum. Ondan sonra deyirəm, ümumi bir dənə nəticəyə gəldim. Özüm üçün bir qayda çıxardıram buradan. Ümumi bir qayda çıxardıram ki, sən demə, 20-ci əsrin əvvəllərində ana dilinin saflığı uğrunda mübarizə aparılıbmış. Bax, bunu mən ümumi bir qaydanı bu iki cümlədən çıxartdım. Bu, induktiv düşünməyə xas bir xüsusiyyətdir. Ümumi qaydanı bu adam bilmir. Sadəcə oxudu, anladı, başa düşdü və oradan bir dənə nəticə çıxartdı ki, 20-ci əsrin əvvəllərində belə bir şey olubmuş. Aydındır müəllimlər, nümunə üzərindən daha yaxşı yadınızda qalacaq. Sonra, durna və leyləkdir köçəri quşlardır. Bunu da hardansa oxuyur. Hər ikisi qışda isti ölkələrə uçur. Bu cümləni də oxuyur. Sonra buradan deyir ki, deməli, köçəri quşların isti ölkəyə uçmaq kimi bir xüsusiyyəti də var imiş. Bu iki cümlədən bunu çıxardır. Yəni, xüsusidən, bu iki xüsusi cümlədən ümumi bir dənə anlayış çıxardır. Ümumi bir dənə qənaətə gəlir. İnduktiv düşüncənin xüsusiyyətidir bu. Bilmir, oxuyur, öyrənir hardansa bir dənə nəticəyə gəlir. Və bu da bu qədər asandır. Yəni, qarışdırılası bir məqam yoxdur. Bir də başa qayda, üzərindən bir də keçək, tam aydın olsun sizlərə. Deməli, düşünmə formaları çoxdur. Mən ən əsas müəllimlərin qarışdırdığı bu iki məqama toxunmuşam və bunu siz yadınızda bu şəkildə, mənim verdiyim bu izahla yadınızda saxlasanız, inanın ki, çaşmayacaqsınız. Nədir deduktiv düşünmə? Deduktiv düşünən insan hər bir şeyi bilir. Bütün ümumi qaydaları bilir və ümumi qaydalardan bir dənə nəticə çıxarda bilir.
ümumiləşdirib bir dənə nəticə çıxarda bilir, xüsusi bir dənə qayda çıxarda bilir. Bilir. Ata kimi yadınızda saxlayın da bu atadır. Böyük bir yetişkin insan bilir, hər bir şeyi bilir. İnduksiya amma bilmir. Qaydanı bilmir. Gərək onu oxusun hardansa, öyrənsin, ondan ümumiləşdirib bir şey çıxarsın ortalığa. Və belə bir xüsusiyyəti var bunun. Qaydaları, prinsipləri bilmir. Və 2 dənə nümunə üzərində də mən bu sizlərə izah verdim ki, sizlərə tam şəkildə aydın olsun. Düşünmə formaları haqqında digər mövzularımızda da mən sizlərə ətraflı məlumatlar verəcəm müəllimlər. Ümid edirəm bu video sizlər üçün yararlı oldu. İzahımı bəyəndiniz. Əgər bəyənmisinizsə, əməyə hörmət olaraq bəyən düyməsini basmağı, kanalıma abunə olmağı unutmuruq. Və kanala abunə olmaq sizlərin xeyrinədir ki, yeni videolardan, yeni izahlardan anındaca xəbərdar olursunuz və bizim ödənişli dərslərimizə qoşulmaq üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun müəllimlər, özünüzdən müğayət olun.